Salam, hər vaxtınız xeyir, gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Süleyman, səhv eləməmsə, bəli, əzləyəcək. Süleyman Mikayılov. Yəqin ki, bu ad bir çoxlarınızla tanışdı. Qaradağ rayon icra başçısı. Deyəcəksiniz ki, Maksud Mahmudov, xeyir ola dediniz ki, bu ad çoxlarınızla tanışdı. Yadınıza salasan, səhv eləmirəmsə 2020-ci il generalımız, Allah qəni-qən rəhmət eləsin, Polad Həşimov xaincəsinə qətlə yetiriləndə 2-ci Qarabağ savaşlarında ilk dəfə Qaradağ rayonu ayağa qalxdı. Yadınıza salın, camahat durdu Lökvatan qəsəbəsindən şəhərə gəlmək istəyəndə camahatın qabağına kim çıxmışdı? Həmin bu Süleyman Mikayılov, Qaradağ rayon icra başçısı. Çıxdı yalandan, qardaşlar, mən də sizlənəm, mən də yandırır hər şey. Sonra həmin o yürüş iştirakçıların dağıtdılar, qabaqlarını polis aldı və bir neçəsi ertəsi gün polis idarələrinə çağırdırdılar. Kimin vasitəsilə? Həmin bu Süleyman Mikayılov bir-bir şəkilləri çəkib paylamışdı. Diqqətlə baxın, YouTube-da tapın, o süjetləri görəcəksiniz. Mən bugün ondan danışmaq istəmirəm. Ən birinci və ən Süleyman Mikayılovun mundar işlərindən biri 18 şəhid balamızı aparıb Qaradağda zibilliyin içində dəfn eləmişdi. Şəhid anaları bütün Azərbaycan vətəndaşlarının hakimindən sonra onları oradan çıxardıb, aparıb 2-ci Fəxri Xiyabanda dəfn elədilər. Şəhidlər Xiyabanda dəfn elədilər. Ortaya sual çıxır. Süleyman Mikayılov, xeyr ola sən bizim şəhidlərimizi camatın yadından hər şey keçirə. Bəli, aparıb Volçvarov deyilən yerdə dəfn eləmişdi, zibilliyin içində. Deyək ki, bu yaddan çıxır da sonra onu düzəltdilər, aparlar başqa yerə qoydular. Xeyr, əzləyəcək, düzəltmədilər. Həmin bu icra başçısı Süleyman Mikayılovun mundarçılığı, buyurun, baxın, erməni saytlarında. Bizim anamızın oğlunun qəbrin üstünü açıb və görür nə qədər su var. Bunu niyə erməni saytları belə çəkib, paylaşıb və Süleyman Mikayılovun hünərindən belə danışmalıydılar? Bəlkə mən yalan deyərəmsə, girin, baxın, erməni saytlarında şəhidimizin anası oturub yerdə, oğlunun məzarını açır, görür ki, bütün qoyduğu başdaşına daşın içi su ilə dolub. Bax, bu erməni saytındadır. Hər Süleyman Mikayılov. Sən dəfələrlə Azərbaycanın ağatda olanı işindən çağırmaq istəyirdi. 2017-də səhv eləmirəmsə bir olub, 2014-də bir olub, 2011-də də bir olub. Niyə qalmışsan? Gəlin bundan başlayaq. Niyə qalmışsan? Əgər 2021-ci ildə erməni saytları, erməni qəzetləri səni 2021-ci ilin iqid adlandırırsa, mən demirəm, yəni ki, bizim çıxışımızı Dövlət Təhlükəsizliyi Xidməti də izləyir, deyərlər maksud şəratır, xaş eləm, saytlara girin, baxın, görəcəksiniz. Erməni mətbuatı həmin bu Süleyman Mikayılovu ilin iqid icra başçısı adlandırıb. Nə var, nə var ki, bu şərəfsiz, bu bir qeyrət bizim 18 şəhidimizi aparıb Qaradağ rayonunda, zibillikdə yolun qırağında, Volçvarov deyilən yerdə dəfn eləmişdi. Gəlin başlayaq, həmin bu Süleyman Mikayılovun həyat tərzindən necə gəldi oldu bu icra başçısı, kim də bilməsə. Mən Maksud Mahmudov, Süleyman Mikayılov səni yaxşı tanıyıram. Allah qapısını açsın, Hüseyin Abdullayev, Qusqa ləqəbli. Sən kim idin? Adı bir boksiyor. Yaxşı idmansan, boksçusan, Naxçıvanda anadan olmuşsan, səhv eləmirəmsə 58 yaşım var. O vaxtlar Hüseyin Abdullayev dəmir arvəyi ilə məşğul idi.
ofisleri de bulvarda binanın altında. Senin yanına gedib gəlirdin. Afqeynin, Hafiz Məmmədovun, Ziyan Məmmədovun şəriki Afqeynin. Sonra Ali Qarxaş çevrildi. Siz kim idiniz? Səninlə. Afqa yaxşı olandı. Başını salam, ağac bar gətirdiyisə başını aşağı gətirər. Hafiz yaxşı olandı. Sən kim idin? Hafizlə bir yerdə Quşqanın dəmirlərini, Hüseyin dəmir alverinə baxan olub. Hamı bilir ki, nə olsun Quşqanda olub, nə olsun bu vagondan oğurluq eləyər olub. Bütün Naxçıvan şəhəri şahları bilir ki, Hüseyin Abdullah vaxtında vagondan oğurluq eləyirdi. O vaxt polis gəlib Naxçıvanda deyəndə oğurluq eləyirdi. O vaxt nə olsun, başa aşır var, gəldi sonra oliqarxa çevrildi, deputata kim oldu, Milli Məclisdə kiməsə şillə atdı, getdi Almaniyada mühazir həyatı yaşadı. Onu da demək lazımdır, unutmaq lazımdır. Heydər Əliyevin Bakıya gəlməsinin səbəbi kərindən və ona dəstək olanlardan, o vaxt iki samolyot adamı qaldıranlardan biri Hüseyin Abdullayev idi. Sən kim idin Süleyman? Kim olmuşsan? Həmin Quşqanın tonunda 2 dollar artıq qoyub, kömürüyü də rəsmiləşdirib, dəmirini aparıb satan. Və Hüseyin Abdullayevın Quşqanın axıranı olmuşsan, mən sənə tarixçi qəşəy tanıram. Bir-birin yadına salasın. Ondan sonra səhv eləmirəmsə, etibar var idi kömürüdə. Yaxşı olandı, general leytenantdı. İndi Kemaləddin Heydarovun səhv eləmirəmsə, mavin olmalıdı. O vaxtlar kömürü komitəsində idi. Baktamojinin rəisi idi. Baktamojinin rəisi idi o vaxt. Sonram gəldi, oldu. Bəlkə də işləyir ya işləmir, MÇS-də general birinci mavin olmalıdır. Quşqanın anası Kemaləddinin yanına gedir. Bilmirəm, anası sağdır ya rəhmətə gedib, Allah rəhmət eləsin, sağdırsa Allah ömür versin. Getdi Kemaləddinin yanına, etibar kömürüdə işləyən vaxtı sənə xahiş edir. Quşqanın anası xahiş edir və mən faktla deyirəm bunu sənə. Deməli, səni apardılar, qoydular Baktamojniya, kontrabandanın rəisi. Halbuki sən ömrü boyu savadın olmamışdı. İdmanı qutardın, boksör idin, hüquq tərəfdən savadın olmamışdı. Sən kömrüyə gələndən sonra, hamı bilir, kömrüyə yük daşıyanlar, mən faktlarla deyirəm, mən onun bunun acından eşitib danışmıram. Mən bunu sənə faktlarla deyirəm, Süleyman, sonradan görəm. Səni aparıb qoydu, özlə Süleyman postu, öz adıva görə Süleyman postu açdırdım. Qaradağ postuna, qayı postuna çatmamış, qırağda bir yük gətirənə tirlər üçün addəli Süleyman postu. Adı doğrudan da Süleyman postu idi. Talıyırdı yekə yük maşınlarını gələnləri tərəziyə qoyub, pulları ayırırdı. Kim olub sənin dalında deyən Krosnu Papun, Kemaləddin Heydərov? Oradan səhv eləmirəmsə, sən getdin Süleyman, yardımlıya icra başçısı. Bax, oradan sənin bizneslərin başladı. Yardımlıdan sonra gəldin, səhv eləmirəmsə, Lənkərana icra başçısı. Kariyerə görünəcə qalxır da. İcra başçısı ola-ola, sən neynədin? Misil Mərdanovla, təhsil naziri ilə əlbir olub, mən yalan deyirəm, mən oradan buradan eşitməmişəm, mən bunu faktlarla deyirəm sənə. Çünki biz bir-birimizi yaxşı tanıyırıq, yadva salacağım hardan. Misil Mərdanovla əlbir olub, başladın məktəblərə, parta stol, bütün Azərbaycan və 20 rayonun məktəblərinin stollarını, partalarını, bir də daskalarını, monopolisini sən götürdün. Belə yox, belə pullar başladın qazanmara. Mən ufaqdan deyirəm, birdən yenə bilərsən, mən yalan deyirəm, Süleyman, qətiyyən yox. Halbuki o dövrdə İlham Əliyevin sərəncamı vardı ki, heç bir dövlət məmuru bizneslə məşğul ola bilməz. Sən tap-batap misillə əlbir olub, pullar başladın kaçat eləməyə, tap-tap-tap-tap, o qədər. Gördün ki, meybili gedib Türkiyədən mi gətirib, haradan mı gətirib satınca
Qaradağ rayonunda özü mebel fabrika açdırdın və külli miqdarda dövlətdən kredit götürdün ki, nəsə eləyirsən. Bəlkə faizsiz. Faizsiz. Və məktəb avadanlıqları, stol, parta, yazı taxtasını özün bıraxdın. Gedib çəm xaricdən gətirincə. Və gəldin oldun Qaradağ rayonunun icra başçısı. Mebel fabrikində oradadır. Qaradağın önündə lökbətan cəmatı, qobu cəmatı, hamı bilir, bir metr yoxdur ki, hamısını talamsan. Səhv eləmirəmsə, 2017-də və 2018-də Buta Palazda qızıva elə bir toy elədim ki, az qala səni işlərin çarçsınlar. Mən istəyərdim, yadva salın və böyük sənətçilər gəldi həmin o toya. Bütün mətbuat başladı onu yazmağa. Bütün mətbuat onu başladı. Məndə şəkillər var. Aygün Kazımova 1, İradə İbrahimova 2, Tünzalə Ağayeva 3. Bütün sənətçilər 115 min sənətçilərə pul bıraxdım. Videonu çalışdım ki, sildirəsəm. Toydan görüntü xınayaq, toydan bu tapalazda oldu. Çalışdım ki, onu Süleyman sildirəsəm və hər yandan sildim, amma səhv eləmə. Həmin toydan aydın oxuyan görüntülər mənə gəlib çıxıb. Bütün saytlardan sildirdim, kalan pul bıraxdım, sənəcə bütün saytlar yazdı ki, Süleymanı vəzifədən azad edəcəklər. Bax, həmin qızılın, toyğun, aygın oxuyan bax, görüntüləri gəldi mənə çıxdı. Hə, Süleyman, fakt budur, tarix budur. Sənin yanı belə, necə deyərlər, pulun sayını heç kim bilmir, özrə qismət. İkinci bir şeyə açıb oxumaq istəyirəm. London Times qəzeti. Birdən elə bilərsiniz, mən yalan deyirəm. Tərcümə də olunur. Əzlə-əzlə. İndi belə qoyum ki, bək görəsiniz. London Times qəzeti. Süleyman, bu da sənin şəkilindir. Oxuyum. Azərbaycanın ən milyarder icra başçısı Süleyman Mikayılov. Sərvəti təxminən 300 milyon manatdan artıq sərvəti var. Əla. Türkiyədə əmlakları əla. İngiltərədə əmlakları əla. Sonuncu kərəm Amerikada dəyəri 2 milyon dollara olan özünə mülk almışdır. Onu da qeyd edək ki, əslində Süleyman Mikayılov hansı şəraitdə belə bir varlığa malik olunması təxmin etmək olar, o qədər də çətin deyil. Elə buna vurğu verən mənbə bildirir ki, Süleyman Mikayılov məhz fövqəladə nazir və nazirin çətiri altında olması səbəbindən bunlara malik olmuşdur. Birdən elə bilərsiniz, mən yalan deyirəm, boyun böyüdüm, əzlə-əzlər, baxın. Hə, Süleyman, 18 dənə şəhidimizi aparıb, zibilliyidə dəfn eləyib erməni saytlarında bizim vətənimizə ləkə gətirən. Sən icra başçısı ola bilmərsən. Bilən niyə? 5 il. İş üçün Kamalxozun böyüyü, indi Dərmanov rayonundadır. 5 il hər həftə, həm 5-ci günü, mən Maksud Mahmudov, 50 kilo 50 evə ət göndərirdim icra hakimiyyətinə. Ayı eləyirdi 200 kilo. 200 kilo ayı eləyirdi 200 kilo. Vuranda 12 aya. Vurun görün nə qədər eləyir? 2 ton nə qədər? 5 ilə vuranda görün nə qədər eləyir? 2 tonu 5-ə 10 tona yaxın mən ət vermişəm qoyun əti. Apar şəhid ailələrinə, qazilərə payla. Mən bunu heç vaxt heç yanda deməmişəm. 5 il hər həftənin 5-ci günü 50 kilo ət. Amma pulunu Qaradağ rayonun büdcəsindən kim silirdi? Sən silirdin. İndi görün mənim üzümü için yenə kimi tanımsan, üzümü görmüşsən, sən Süleyman əti kim verir? Ancaq dedər bir dənə hacı göndərir. 50 ailəyə. Hər ailəyə 1 kilo ət, hər ailəyə 1 kilo düyü, 1 kilo yağ və 100 manat pul. 5 il, hər həftənin 5-ci ili.
Mən Maksud Mahmud'a vermişim. İndi eşidende ki, sən şərəfsiz, sən bəqeyrət. Amerika'da 2 milyona, Türkiye'de mən 3 milyon serveti özüm bilersen. İndi vur görüm, paçlı 10 ton koyun əti. 10 ton koyun əti. Çoğusunu vuranda 14 manattan. Sən gör, dövlətin büdcəsindən nə qədər pulu yemisən. Durub deyə bilərsən mi, Maksud Mahmudov, bir qara qəpi səndən o ətə görə pul alıb. Əgər bunu eşidən Qaradağ rayonunda olan, Qaradağ rayonunda qobudu, Qaradağda qobudu, o ərazidə olan şəhid ailələri, o ərazidə olan qazilər dansalar, deməli Allah onların qənimi olar. Mən Maksud Mahmudov, adımı belə eşidməyiblər. Bu gün ilk dəfə də onu deyirəm, üzümü belə görməyiblər. 50 ailəyə hər 5-ci gün 100 manat pul, düyü, yağ, 1 kilo ət verən oğul mənəm Süleyman. Amma sənin də orada oturumsan orada icra hakimiyyətində gör, dövlətə yardım edirsən. Sizdə kişilik, mənlik, qeyrət, şərafət ola bilməz. Siz ancaq toylarınızı buta palazda və milyardları yığa bilərsiniz. Kömək eləyin də o pullardan o şəhidlərə, qazilərə. Niyə eləmişsən? Deyərsən, Maksud Mahmudov, yalan deyirəm. Kommunalın müdürü var idi. Nərmanova indi gəldi. Özüm bildin kimə deyirəm. Bax, əti hər həftə ona verirdi. Sağ olun, əzizlərsə. Qarşıdan gələn Novruz bayramımız mübarək olsun. Öpürəm anımızı.